Putin özünü doğrultmasa ki, artıq özünü doğrultma mərhələsini keçirdi, artıq doğrultmur özünü. Yəqin ki, bu vəziyyətdən çıxmaq üçün Rusiya Putini qurban verə bilər. Dəyərli izləyicilər, Press Klubun efirindən sizləri salamlayıram. Efirdən mən Şamil sizinləyəm. Qonağım isə Ovqat.com saytının baş redaktoru, yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük, Şamil. Təşəkkür edirəm. Heydər bəy, bilirsiniz ki, son günlər, yəni dəqiq desək, fevralın 24-dən Rusiya Ukrayna ərazisinə təcavüz edib, torpaqlarını işğal etmək niyyətindədir, ağır qanlı döyüşlər gedir. Ancaq Rusiya çox ciddi siyasi, iqtisadi təzyiqlər olsa da bu niyyətini davam etdirir. Buna görə də ABŞ başda olmaqla qərb ölkələri Ukraynaya ciddi dəstək verirlər. Həm hərbi, həm siyasi, həm də iqtisadi dəstək verirlər. Sizcə Rusiya gün ərzində milyardlarla bu müharibəyə vəsait xərclədiyi halda niyə geri çəkilmir və qazancı nədir burada? Dediyiniz kimi Şama bəy, Rusiya hər gün ciddi şəkildə pul itirir. Hətta qərb analitiklərinin fikrincə Rusiyanın bir günü, yəni bu Ukrayna müharibəsi Rusiyaya bir günə o 20 milyard dollara başa gəlir. Yəni söhbət tək burada silaha xərclənən puldan getmir. Həm də Rusiyanın dünya bazarında itirdiyi vəsaitlərdən söhbət gedir. Maliyyə işçilərindən söhbət gedir. Gündə 20 milyard çox ciddi bir puldur. Üstəlik Rusiyanın maliyyə gücü qərb dövlətləri tərəfindən bloklanıbdır. Bilirsiniz ki, Rusiya Mərkəzi Bankının 630 milyard dolları bloklanıb. Rusiyanın qızıl fondu vardı. 130 milyard dollarlıq qızıl fondu vardı. Ondan istifadə edə bilmir. Və bunu da açıq şəkildə Avropa dövlətləri, ABŞ açıqladı ki, niyə biz buna belə deyək, sanksiya qoymuşuq, niyə onun maliyyə gücünü, maliyyə vəsaitlərini dondurmuşuq. Yəni Amerika və Avropa dövlətləri deyirlər ki, Rusiya bundan öz iqtisadi gücünü bərpa eləmək üçün, pulun devalvasiyaya uğramasının qarşısını almaq üçün və hərbi qüdrətini saxlamaq üçün, qüvvətləndirmək üçün istifadə edə bilər və qərb dövlətləri məhz buna görə də Rusiya puluna, Rusiyanın ümumiyyətlə maliyyə gücünə sanksiya qoydular. Üstəlik bu təkcə Rusiyanın o dövlət fonduna, dövlət o maliyyəsinə qoyulmuş sanksiyalar da deyil. Onların Rusiyanın oliqarxlarının da vəsaitləri donduruldu. Çox ciddi bir vəsait işçisinə məruz qaldı. Hətta trilyonlarla dollarlıq işçidən söhbət gedir. Və bunlar hələ ilk mərhələdə olanlardır. Üstəlik bunlar daha getdikcə daha da böyük işçilərə məruz qala biləcəyinə belə bir ehtimal da var. Yəni getdikcə bu sanksiyaları böyüdəcəklər. İndi bu sanksiyalar hara qədər gedər, bu sanksiyalar nə ilə nəticələnər, bu bəlli olmaz. Amma Rusiyanı ciddi şəkildə sıxışdırıblar. Rusiya ciddi şəkildə iqtisadi böhranla üz-üzə qalmaq təhlükəsi ilə qarşı-qarşıyadır. Və hesab edirəm ki, bu da öz nəticəsini yaxın zamanlarda göstərəcək. Artıq Rusiyada narazı kütlələr daha getdikcə artır. Yəni həm bir tərəfdən hərbi nailiyyət, o gözlədiyi nailiyyəti qazana bilmir. Bunun özü Rusiyada çox ciddi narazılıq yaradır. İkinci bir tərəfdən də maliyyə işçisindən məruz qalır və bu da Rus əhalisinin iqtisadiyyatı, iqtisadi gücünə, alıcılıq qabiliyyətinə çox ciddi təsir edir. Bu da Rusiyada sosial problemlərin, bunun da nəticəsində sosial partlayışların yaranmasını gətirib çıxara bilər. Rusiya çox ciddi bir imtihan qarşısındadır açığı. İndi bilmirəm bunun nəticəsi nə olacaq. Rusiya o beyin mərkəzləri bu barədə nə fikirləşirlər, amma Rusiya çox ciddi şəkildə uçuruma doğru yuvarlandırılır. Yəni məqsəd də budur. Həm də bu bilirsiniz, hər bir müharibənin əsas səbəblərindən biri iqtisadi məsələdir. Yəni, müharibələr nəyə hardan ortaya çıxar? İqtisadi cəhətdən dövlətlər bir-birindən razılaşmaz, dövlətlər böyüdükcə başqa dövlətlərin torpaqlarına göz dikərlər və beləcə müharibələr qopar. İndi müharibənin əsas səbəbi Rusiyada baş verir. Yəni, belə deyək, Rusiya iqtisadi cəhətdən elə bir küncə sıxışdırılır ki, orada Rusiya öz torpaqlarından, öz maraqlarından, maraq dairələrindən əl çəkməyə ya məhkumdur, ya da döyüşməyə məhkumdur. Ona görə də Rusiya bu dəqiqə döyüşür, amma bu döyüşdə Rusiyanın xeyrini açığı nəticələnmir. Çünki zaman Rusiyanın əleyhinə işləyir. Heydər bəy, bu müharibə
Rusiyanın çöküşünə gətirib çıxardacaqmı? Təbii ki, məqsəd Rusiyanı çöktürməkdir. Bunu da kimin marağına uyğundur? Birinci növbədə Amerikanın marağına uyğundur. Amerika istəyir ki, Rusiyanın belə deyək ki, o Rus enerjisinin bazarını ələ keçirə. Bilirsiniz ki, Rusiyanın əsas enerji bazarı Avropa idi. Avropanın enerji tələbatının 40%-ni Rusiya ödəyirdi. Bu da çox ciddi bir rəqəmdir. Yəni Avropa dünyanın ən böyük iqtisadi güclərindən biridir, sənaye ölkəsidir. Ona da çoxlu o enerji lazımdır və onu da Rusiya təmin edirdi. Özdə ən çox Qərbi Avropanın ən böyük dövlətlərini o qazla təchiz edirdi. Belə deyək, Almaniyanın qaz tələbatının 50-60%-ni Rusiya verirdi. Bu çox ciddi bir rəqəmdir. Və Rusiyanın o qazının kəsilməsi və onun deyək ki, alternativinin tapılmaması həm də Avropa üçün çox ciddi problemlər yarada bilər. Avropa iqtisadiyyatı sökə bilər. Ona görə də alternativ mütləq tapılmalıdır. Alternativi də Amerika üç növbədə öz qazını ona Avropaya təklif edirdi. Bilirsiniz ki, bir neçə il bundan qabaq hətta Pompeo vardı. Bəli, dövlət katibi. Dövlət katibi, Amerikanın dövlət katibi səfər eləmişdi Avropaya. Avropa tərəfdaşlarına deyirdi ki, siz Rus qazından imtina eləyin, biz sizi qazdan təchiz eləyəcəyik. Hətta Belarusa qədər gəlmişdi, Minskdə Lukashenko ilə görüşmüşdü. Lukashenkoya belə deyirdi ki, sən Rusiyadan imtina elə, bizimlə əməkdaşlıq et, biz də səni qazla təchiz eləyəcəyik. Yəni bu dərəcədə açıq şəkildə Rusiyanı öz payına satan, yoxdan məhrum eləmək istəyirdilər, istəyirlər və buna da artıq əsasları yaranıbdır. Və mən hesab edirəm ki, bu vəziyyət nə qədər davam edərsə, bu Amerikanın da marağına uyğundur, o, bu müharibə nə qədər çox davam edərsə, Amerikanın da marağına uyğundur. Rusiya da buradan geri çəkilmək imkanına malik deyil. Rusiya geri çəkilən kimi dağılacaq. Deməli, həm də Rusiyanın marağına uyğundur. Yəni, Rusiya istər-istəməz bu müharibədə qalib gəlməlidir. Yəni, belə görsənir ki, proses uzun çəkəcək. Uzun çəkəcək. Bəziləri deyirlər ki, həm bir həftə çəkər, 10 gün çəkər, nə bilim, 15 gün çəkər. Mən hesab edirəm ki, çox uzun çəkəcək. Hətta illərlə bu proseslər davam edə bilər. Yəni, açığı, Rusiyanı elə Ukraynada gömmək istəyirlər, yəni bastırmaq istəyirlər, yəni məqsəd odur. Siz bilirsiniz, o kosmosda o qəribə hadisələr olur, məsələn, ulduzlar bir qara dəlik deyilən kiçik bir o ərazidə, belə deyək, kiçik bir nöqtədə yox olurlar, yəni qara dəliklər böyük ulduzları yeyir. İndi Ukraynada Rusiyanın qara dəliyidir, belə deyək, Rusiyanı udacaq bir o qara dəlik kimi ortaya çıxıbdır və Rusiya oradan çəkilə də bilmir. Yəni, çəkilən kimi də özündə böyük problemlər yaranıb, dağıla bilər. Yəni, Rusiya oradan çəkilə bilməz. Rusiyanı Ukraynaya yeməyəcək. Ukraynada bastıracaqlar. Yəni, məsələ burasındadır. Ukraynaya yəni, məqsədlərində çata biləcəklərdir. Ukraynaya xalqı orada təbii ki, heç nə qazanmayacaq. Mən, məsələn, o xalqa acıyıram. Yəni, o xalqa, necə deyərlər, yəni, o xalqın başında oynadılar bu oyunu. İndi onların məqsədi odur. İndi nə qədər nail olacaqlar bilmirəm, onu zaman göstərəcək, amma böyük ölçüdə nail olacaqlar. Çünki Rusiyanın o qədər də böyük şansı qalmayıbdır. Yəni Rusiyanın o kimdənsə əlaqə qura biləcək, bu iqtisadi, özünün iqtisadi gücünü saxlaya biləcək bir tərəfdaşı da qalmayıbdır. Çinlə deyirdilər, Çin çox açıq şəkildə bəyan elədi ki, o Ukrayna məsələsində Rusiyanın yanında deyil. Yəni bu həm də o deməkdir ki, gələcəkdə mən səninlə o yəni bu müharibənin nəticəsini paylaşmayacağam. Yəni çünki bu Rusiyaya dəstək verərsə özü də eyni sanksiyalara məruz qala bilər. Heydər bəy, qeyd etdiyiniz kimi Ukraynaya çox ciddi qərb ölkələrindən dəstək olsa da, ancaq Rusiyanın da dəstəkləyən ölkələr var. Məsələn, bugün Şimali Koreya çox ciddi dəstəyini ifadə edib. Eyni zamanda Venezuela prezidenti Maduro Rusiya dəstəyini ifadə edib. İran da demək olar ikili mövqe sərgiləyib. Xüsusən Rusiyanın tərəfində olduğunu göstərir.
Bilirsiniz ki hem Venezuela hem de İran çok ciddi neft ehtiyatları olan ülkelerdir. Evet. Bu ülkelerin prosese təsiri necə olacak? Bilirsiniz, mesela Rusya ile deyək ki, İran və yaxud Venezuela ile biz müqayisə eləsək, belə deyək, yani bunlar bir-birindən nə alıb verə bilərlər? İkisi də, ya üçü də, üç ölkənin üçü də neft istehsal edir, qaz istehsal edir. Və öz qazlarını satmağa yer axtarırlar. Yəni, yeri gəlində bunlar əslində rəqibdirlər. Yəni, və bunların başqa istehsal sahələri yoxdur ki, məsələ, deyək, Venezuela niyə Rusiyadan qaz alsın? Düzdür, yəni özünün qazı var. Niyə neft alsın? Və yaxud İran neft alıb Rusiyadan nə edəcək? Rusiya, İran özünə də sanksiya qoyulur. Yəni, söhbət ondan gedir ki, Rusiyanı müdafiə edən dövlətlərin nə potensialı, nə maraqları Rusiya ilə bir yerdə olmağa uyğundur. Yəni, belə deyək ki, onların iqtisadi fundamenti də yoxdur. Bir yerdə olmaq üçün iqtisadi səbəb olmalıdır. Deyək ki, bax, biz nefti satırıq İtaliyaya, niyə İtaliyanın neftə ehtiyacı var? Qazı satırıq İtaliyaya, İtaliyanın qazı ehtiyacı var. Və bunun əvəzində nə edirik? İtaliyadan nə salırıq? Və yaxud deyək ki, biz neftimizi satırıq Almaniya, indi Almaniyaya gedib çıxmır, deyək ki, Fransaya. Satırıq Fransaya və yaxud İsrailə və İsraildən nəsə alırıq, deyək ki, İsraildən silah alırıq. Amma, yəni, burada nədir? Alış-verişdən söhbət gedir. Amma eyni məsələ Rusiya ilə İran arasında mümkün deyil. Yəni, ikisinin də satdığı maddə eynidir. Qazdır, neftdir və bu da ikisində də çoxdur və ikisi də başqa yerə göndərə bilmirlər. Üstəlik, ən pisi də nədir? Məsələn, İranın buna qədər qaz ehtiyatı var. Siz bilirsiniz ki, İran dünyanın üçüncü qaz ölkəsidir. Evet. Yəni, qaz ehtiyatına görə ən böyük ölkələrdən biridir İran. Amma İran bu günləri özünü qazla təhsil edə bilmir. Çünki o quyuları qazmaq lazımdır, o quyularda qurğular qurmaq lazımdır. Bunlara da İran ekspertləri hesablamışdılar, 50 milyarddan çox pul lazımdır. İran o 50 milyardı tapa bilmirdi. Hətta İranda, belə deyək, İranın o ehtiyat fondunun 10 milyarda qədər azaldığı bildirilirdi. İndi İran özünə gün ağlaya bilmir. Bu Rusiya nə gün ağlayacaq? Eyni şəkildə Venezuela. Venezuela bilirsiniz ki, dünyanın ən böyük neft ölkəsidir. Yəni neft ehtiyatına malik ölkəsidir. Amma Venezuela elə bir vəziyyətdə idi ki, o hətta özünün neftini belə İrandan alırdı. Yəni İran bilirsiniz, bir iki il bundan qabaq Venezuela'ya neft göndərirdi gəmilərlə. Yəni, Venezuelanın özü belə öz ehtiyatlarını istifadə edə bilmir. Bu ölkələrin Rusiyaya nə xeyri ola bilər? Yəni, üstəlik, başlar da işləmir ki, deyək ki, borç verirlər pulu. İqtisadi alış-verişləri də mümkün deyil. Yəni, sözləri biz Şimali Koreya deyə bilərik. Şimali Koreya bugün acından ölən bir ölkədir. İnsanlar hətta bir-birinin ətini yeyir acından orada. Yəni, siz də səbir eləyin ki, bu dərəcədə ağır bir vəziyyətdə olan ölkədir. İndi nüvə silahın vardı və sən dünyanın belə, yəni sən güc deyilsən, nüvə silahı bu dəqiqə hamıda var. Yəni bir dənə nüvə silahı ilə istəyir, o da elə Rusiya kimin, belə deyək, özünü ağa kimin aparmaq istəyir, özünün nüvə silahına əsaslanıb dünyaya hökm eləmək istəyir. Artıq Rusiyada Şimali Koreyanın bir növünə çevriləcək, iqtisadi cəhətdən çökmüş, ancaq nüvə silahı olub və nüvə silahı ilə qurur duyan ki, Putin bu günləri onu edir. Kimlə arasında münasibət pozulur, deyir, mənim nüvə silahım var, mənim nüvə müharibəsi mümkündür, nə bilim, nə, belə sözlər deyir. İndi sənin nüvə silahın var, amma xalqın da acından ölür, özün də acından ölürsən, bütün pulun batdı Avropada, dünya banklarında batdı. Siz bilirsiniz ki, hətta Dünya Bankı Rusiyada həyata keçirdiyi bütün layihələri dayandırdı. Heydər bəy, bu proseslər Rusiyada Putin hakimiyyətinin sonunu gətirəcək mi sizcə? Yəni, təbii ki, elə olacaq. Rusiya ümumiyyətlə, nə qədər diktatora rejimi olsa da, Rusiyada belə bir ənənə vardır. Yəni, əgər dövlət rəhbəri düzgün idarə eləmirsə, onu bir yolla aradan çıxarırlar. Siz bilirsiniz ki, Xruşov, yəni belə deyək, o Rusiya rəhbərliyinin ehtimatını doğrultmadığına görə bir gün təyyarəyə minib Moskovaya qayıdarkən o Rusiya, yəni Komünist Partiyasının rəhbərliyi onu işdən azad elədi. Yəni o hətta təyyarədən enməmiş, işdən azad eləmişdilər. Eyni şəkildə siz bilirsiniz ki, Stalin
artıq özünün missiyasını tamamladıqdan sonra Stalinin hətta boğulub öldürüldüyü deyilir. Yəni Stalin öz əzəli ilə ölmədiyi iddia olunur. İndi nə dərəcədə doğrudur, yanlışdır, bunu tarixçilər bilər, amma belə bir iddia vardı. Yəni bu nəyi göstərir? Bu onu göstərir ki, Rusiya dərin dövləti, ki hər dövlətin bir dərin dövləti vardı, yəni imperiyaların, böyük imperiyaların dərin dövləti vardı. Yəni onlar baxırlar, görürlər bu lider doğru hərəkət eləmirsə, bu lider dövləti uçuruma aparsa, onu bir yolla aradan götürürlər. Mən demirəm öldürürlər. Məsələ, elə Putin özünün hakimiyyətə gəlişi necə oldu? Əvvəl orada, deməli, Yeltsin idi, bilirsiniz. Yeltsin dövləti idarə eləyə bilmirdi, sirdi, keflənirdi, ürək istəyən eləyirdi, ağzına gələn danışırdı. Və bir gün Yeltsin böyük məmnuniyyətlə Putin adlı bir adamı, heç kəsə tanımırdı o Putin kimdi, babşeyi hardan çıxırdı. Putini çağırdı, onu başnazir təyin elədi, üzərindən biraz kesəndən sonra özü də istifaya getdi və Putin oldu Rusiyanın rəhbəri. Eyni prosesi Putin üçün də eləyə bilərlər. Əgər Putin özünü doğrultmasa ki, artıq özünü doğrultma mərhələsini keçibdir, artıq doğrultmur özünü. Yəqin ki, bu vəziyyətdən çıxmaq üçün Rusiya Putini qurban verə bilər. Amma verəcəkmi, verməyəcəkmi, onu zaman göstərəcək. Bir də nə zaman verəcək? Zaten verəcək. Yəni bu proseslər onsa elə bir mərhələyə gəlibdir ki, bu getdikcə, dərinləşdikcə Putin əhəmiyyətini itirəcək. Amma hələ də ümidləri var görünür ki, Putin nəsə eləyə bilər. Ona görə Putinlə hələ vidalaşmırlar. Amma lazım gələndə yəqin ki, vidalaşacaqlar. Bu vəziyyətdən çıxmanın yolu, açığı Putin hakimiyyətinin uzaqlaşdırılmasıdır ki, bütün günahı onların belinə yükləsinlər, sonra iqtisadi cəhətdən çöküş yaşayır Rusiya. Bütün bunların hamısını bir adamın üzərinə yükləyib ondan vidalaşmaq ən doğru yoldur. Mən hesab edirəm ki, əgər proseslər dərinləşsə, o ehtimal qaçınılmaz olacaq. Çox sağ olun, Heydər bəy. Təşəkkür edirəm.